Akşamımız xeyir olsun millet. Qərara gəldim ki, ön şüşəni təmizləyim. Yarısını təmizlədim, sonra yadıma düşdü ki, bəlkə video çəkim. Videonun qalanını sabah davam elətdirəcəm. Mən hansı maddə ilə təmizləmişəm, onu da göstərəcəm. Salam millet, hər vaxtınız xeyir olsun. Səhər-səhərdir. Mən o dünən axşam çəkdiyim videonun ardını çəkmək istəyirəm. Baxın, artıq şüşənin ortasından, baxın, ön şüşədir bu. Bu tərəf təmizdir. Baxın, bu tərəfdə çirkilidir. Gördünüz, bax. Bu tərəf çirkilidir. Bu içəri tərəfdir, ya, çöl tərəf deyil. İndi mən buna o sehirli məhluldan vurub təmizləyəcəm. Və axırda da sizə deyəcəm. O sehirli məhluldan püskürtdüm şüşəmizə. Bu da bizim ağappaq salfetkamız. Baxın. Silirəm. Baxın. Mən hələ şüşəni iki həftədə bir belə yəni təmizləyirəm. İndi siz fikir verin, əgər siz təmizləmirsinizsə, sizin şüşənizdə nə var? Mən hələ iki həftədən bir bu şüşəni bu cür təmizləyirəm. Baxın, bu bizim salfetkamız. Bundan öncə bir balaca da təmizləmişdim. Baxın, bu sizin ön şüşənizdə olan vəziyyətdir. Baxın, ön şüşənizdə olan vəziyyət. İndi mən bu salfetkalar biraz nəzidir, amma ağ olduğuna görə götürmüşdüm. İndi öbürsü qalan salfetkalarla davam eləyəcəm. Siz də şüşənizi bu cür təmizləyin ki, bu çirk hamısı buxarlanıb sizin nəfəsinizə getməsin. Deməli, millət. Şüşəni iç tərəfdən sildim. Baxın. Baxın, hətta qartalın da şəkil düşür. İçəri tərəfdən sildim. Hə, burada var bir bal. Yox, bu kimonon şəklidir. Şotkalar işlədi. Baxın, sildim. Tərtəmizdir. İndi burada bir balaca izlər qalıb. Amma yaxşı sürtsəz qalmayacaq da. Yəni, salfetka ilə yaxşı sürtün. O çirk hamısı sizin ciyərinizə gedir. Və həmin o sehirli məhlulun adı isə adı antibiotik antibakterial spirtdir. Və salam. Spirtdən püskürdürsünüz, salfetka ilə silirsiniz. Amma salfetka ilə, əski ilə yox. Əski ilə silsəz alınmayacaq. Yəni izlər qalacaq, həm də ləkəni yayacaqsınız. Əski spirti özünə çəkir, tez quruyur. Sağ olun. Kanala abunə olun, like eləyin, videolar çox olacaq.